Zaten sen fakültesinde. Niye bu seçilmiş? Niye Celaleddin Rumi seçilmiş? Niye biz yüzden geliriz her şeyi? Materyalizmi de yüzden gettik, idealizmi de yüzden geliriz. Sufiliği de sizi ne celp edir ilk növbede? İlk növbede teşammül, manevi teşammül. Maddiyat yok, her şey maneviyata. Ben birinci pille şeriattı. Yani şeriatın bütün kaide kanunlarını hayata geçirmek. İkinci yani tarikat. Tarikat yol diyen şeydi. Sen düşürsen bir çığıra yola. O zaman senin mürşidin olmalıydı. Müellimin. Bu işleri bilen mürşid. Sen olursan mürid. Bu olur tarikat. Üçüncüsü olur şeriat, tarikat, marifet. Yani marifete çatırsan, müeyyen bir pilliye çatırsan. Dördüncü gelir hakikat. Dördüncüde mütlak hakikati dert edirsen. Yani Allah'a dert edirsen. Bu bir teşammüldü pillelerine. Nefsti. Böyük adamlardan biri deyip Allah'ım sen beni nefsimle baş başa bırakma. Beni nefsime kul eleme. Bu çok mühim meseledir. İnsanın başına ne kadar bela gelirse nefsten gelir. İnsan nefsini öldürebilse yükselir, ucalır, menen ucalır. Meneviyat ucalır, kalben ucalır, yükselir. Tesebbüf bizi hakkı derk etmeye aparır. Hamı bu yolu gidebilmez. Bu dört pilleden hamı geçebilmez. Çok büyük dahiler olup geçipler. Yarda dayanıplar. En büyük dahiler ise geçipler ahire gelir. Ve bu adamlar öz gözlerinin, yani basiret gözlerinin Allah'ı görüpler. Dərk edirlər. Yəni bunun mənası budur ki, qısaca, özünü dərk elə, özünü öyrən, özünü dərk eləsən, sən Allahı dərk eləyərsən. Burada bir məsələdən qarışıq məsələlər çoxdur. Bu dörd mərhələ ki, deyirsiniz. Bu dörd mərhələni dediniz, kimlər ki keçirlər axıracan, bunlar olur dahi. Siz özünüz hansı mərhələyə qədər gəlib çatmışsınız? Hamısını keçə bilmisiniz? Yox, keçə bilməmişim. Keçə bilməmişim. Mərifət adlanasına qədər gəlmişəm. Yəni, müəyyən qədər. Müəyyən qədər dərk eləmişəm. Əlbəttə ki, bu dahiləri oxuya-oxuya. Cəlaləddin Rumini, Füzulini. Füzuliyə tam təriqət şairi demək olmaz. Yəni, tam sufi şair demək olmaz. Amma o, yaradıcılığının qüvvəsi ilə, yaradıcının qüvvəsi ilə onun asanasına gəldi. Xeyri gəldi. Ona görə də ədəbiyyat tarixində çox zaman bir qism deyir o təriqət şairidir, bir qism rədd edir ki, o yolları yox, tam təriqət şairi demək olmaz, mən də elə hesab edirəm. Və deməm, Azərbaycanlı olmaq çətindir, yoxsa müsəlman olmaq çətindir və ya insan olmaq çətindir və bunları mərhələlərə bölsək? Məni əlbəttə ki, hansına geçsən insandır, birinci insandır, birinci insandır. Tam mənada insan, yəni öz şəxsi mənafiyindən yuxarı qalxan insan tapmaq lazımdır. İnsan olmaq uğruna mübarizə aparmaq. Hamımızda nəfsin əlamətləri var. Birimizdə biraz çox, birimizdə biraz az. O nəfs insanı daxilən mənəvi inkişafa qoymur. Nəfsini öldürə bilən ən böyük adamdır. Bir atalar sözü var. Ən böyük, ən güclü pəhləvan özünü yıxandı. Özünü yıxan. İnsan gələk bütün ömrü boyu özü ilə mübarizə aparsın. İnsan ikiləşir. Bak, bir adım atmaq istəyəndə mütləq düşünür iş. Eləyim, eləməyim. Bu mütləq var hamıda. Hamı ikiləşir. İndi kim seçə bilirsə, nəfsini öldürə bilirsə, özünü yıxa bilirsə, o keçir və olur insan və o mərifətə çatır. Mərifət və həqiqət dərk edir. Bu da çox güc adamlar. Həqiqəti dərk edən çox az olar. Yəni bizim bu tariximizdə olub elə adamlar.